Ermənistanın baş naziri Nikol Paşinyanın oğlu Aşot Paşinyanın oğurlanmasına cəhd edilib. Bu barədə Ermənistanın Aykakan Jamanak qəzeti məlumat yayıb. Bildirilir ki, insident bugün saat 15:00 radələrində qeyd alınıb. İlkin məlumata görə oğurluqda iştirak edənlər oğulların çağırışı qeyri-hökumət təşkilatının üzvləridir. Onlar Aşot Paşinyanı öz avtomobillərinə minməyə məcbur ediblər. Lakin Aşot Paşinyan son anda maşından düşə bilib. Nəticədə həmin təşkilatın arxasınca gedən avtomobil onu vurub. Aşot Paşinyan ayağından yaralanıb. Hadisəni törədən oğulların çağırışı qeyri-hökumət təşkilatı üzvləri hadisə yerindən qaçıblar. Baş nazirin oğlu hüquq mühafizə orqanlarına müraciət edib. Hadisənin videosunu sizə təqdim edirik.